Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcov 2017-2018-ci tədris ilinin başlanması ilə əlaqədar olaraq Sumqayıt şəhərində fəaliyyət göstərən 15 nömrəli tam orta məktəbdə oldu. Burada məktəb kollektivi şəhər rəhbərini qarşıladı. Pedaqoji heyəti salamlayan Zakir Fərəcov təhsil işçilərini yeni dərs ilinin başlanması münasibəti ilə təbrik etdi. Məktəbin kollektivi İcra Hakimiyyəti başçısını təhsil ocağında görməkdən öz məmnunluqlarını ifadə etdilər. Həmçinin şəhər ərazisində həyata keçirilən abadlıq və quruculuq işlərindən danışdılar. Sumqayıtda fəaliyyət göstərən məktəblərə diqqət və qayğı göstərildiyi üçün Prezident İlham Əliyevə minnətdarlıqlarını bildirdilər. Şəhər rəhbəri burada balacalarla da həmsöhbət oldu. Bugün təhsil sahəsində davamlı olaraq islahatlar həyata keçirilməkdədir. Bütün bunlar bir daha əmin olmağa əsas verir ki, müasir Azərbaycan təhsili özünün zəngin mütərəqqi ənənələrinə, milli mənəvi və ümumbəşəri dəyərlərə, beynəlxalq təcrübəyə əsaslanaraq daha da inkişaf etməkdədir. Daha sonra məktəbin direktoru Elmira Yaqubova Zakir Fərəcova məlumat verdi ki, yeni dərs ilinin başlanması münasibəti ilə təhsil ocağında cari təmir işləri görülüb. 1965-ci ildə inşa olunan binanın sinif otaqlarında şagirdlərin yüksək təhsilə yiyələnmələri üçün hər cür şərait yaradılıb. Şəhər rəhbəri bir-bir sinif otaqlarına daxil olaraq yaradılan şəraitlə tanış oldu. Şagirdlərin təhlükəsizliyinin təmin olunması üçün müşahidə kameraları quraşdırılıb. Bildirildi ki, sinif otaqlarının divarları və döşəməsi rənglənib. Yeni pəncərələr quraşdırılıb. Qeyd olundu ki, bu ilki ali məktəbə qəbul imtahanlarında sənəd verən 54 nəfərdən 46-sı tələb adını qazanıb. 4 nəfər texnikuma daxil olub, 5 nəfər isə Türkiyədə fəaliyyət göstərən təhsil ocaqlarına qəbul olunub. 3 nəfər 600-dən yuxarı, 4 nəfər isə 500-dən yuxarı bal toplayıb. Təhsil ocağında 1400 şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 126 pedaqoji heyət məşğul olur. Məktəb 2011-2012-ci tədris ilində keçirilmiş 50 ən yaxşı mütəhsil məktəblərin müsabiqəsinin qalibi olub. Məktəb niyyətində də abadlıq işləri görülüb. Yaşıllıqlar salınıb. 15 nömrəli tam orta məktəb yeni dərs ilinə tam hazırdır. Sonda Zakir Fərəcov kollektivə uğurlar arzuladı. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.